Ukrayna prezidenti Zelenski bu zirvədə NATO'da üzvlük, dəvət və yaxud qrafik olmasa da milyonlarla yardım, yeni yaradılan NATO-Ukrayna şurası, yetdilərdən, yeri gəlmişkən bugün yetdilərə artıq Niderland da qoşuldu və Zelenski özü də demişdi ki, onların sayı arta bilər. Təhlükəsizlik garantiyaları ilə ən əsası isə Ukraynanın yanında axıra dək olmaq vəd ilə qayıtdı. Bizim üçün siz bu samitdən hansı nəticələri, təsirini görürsüz? Geri gəlmişkən NATO üzvü olmasa da, yaxud üzvü namizəd olmasa da biz Ukrayna, Gürcüstan və Moldovanın təhlükəsizliyini dəfələrlə dilə gətirildiyini eşitdik. Baş katib Jens Stoltenberg'in sözlərini təbirincə desək, hələ başlanmamış tarix olan bu NATO zirvəsinin sizin müşahidələriniz nədən ibarətdir? Sevinç Hanım, bu Rusya-Ukrayna müharibəsi başlayandan Zelenski belə bir xətt seçib, o haqlı olaraq, məncə özünü doğrudur, çox maksimalist çıxışlar eləyir, daha böyük hədəflər qoyur qarşıya, elə bil ki, onu uyğunlaşdırmağa çalışır qərb ölkələri özünü və hər zaman belə bir vəziyyət yaranır ki, Ukrayna daha çoxunu istəyir, qərb azını verir. Amma nəticə itibarilə gəlin görək bu günləri hara gəlib çatıb. Deməli, Ukrayna qərbdən aldığı dəstəklərin miqyasına görə həddindən artıq böyük dəstək qazanıb Ukrayna. 160 milyard Ukraynaya 1 il 5 ayda yardım edilib. 160 milyard. Ukraynaya həddindən artıq çoxlu silah-sursat, ən müasir NATO standartlarında silah-sursat verilib. İndi qalmışdı ancaq döyüş təyyarələri və uzaq mənzilli raketlər. Onlar da veriləcək. Yəni, Zelenski tələb eləyə demək olar ki, hər şeyə nail olur. Avropa Birliyinə üzvlüyə namizəd statusu alıb. İndi məlum idi açığı. Mən elə bilirəm ki, Zelenski özü də sadəlövh adam deyil. O başa düşürdü ki, müharibə başa çatmamış Ukraynanın NATO üzvlüyünə söhbət gedə bilməz. Amma gözləntiləri artıra-artıra qərb ölkələrini sıxırdı ki, daha çoxunu alsın. Amma bu siyasət publika aparıldığına görə insanların gözləntisi də artırdı. O cümlədən Ukraynalıların da gözləntisi artırdı və ona görə də belə bir vəziyyət yarandı ki, sanki Ukraynalılar məyus olub NATO-nun bu sammitin nəticələrinə. Amma əslində Ukraynanın taleyi baxımından çox mühüm addımlar atılıb. Əvvəla bir mənalı şəkildə Ukraynanın NATO üzvü olacağı ilə bağlı təminat verilib Ukraynaya. Bu savaş nəyə görə başlayıb? Mən hörmətli izləyicilərimizin yadına salmaq istəyirəm. Bu savaş belə başlayıb ki, Rusiya tərəfindən NATO-ya və ABŞ-a məktub göndərilib. Deməli, 2021-ci ilin dekabr ayında, səhv eləmirəmsə 17 yoxsa 14 dekabrda məktub göndərilib. Həmin məktubda deyilir ki, siz Buxarest sammitində söz vermişsiniz ki, Ukrayna, Gürcüstan NATO-ya üzv ola bilər. Biz onların üzvlüyünü öz milli təhlükəsizliyimizə təhdid sayırıq. Siz bizim qonşuluğumuzda heç bir ölkəni nəinki NATO-ya üzv ola bilməzsiniz. Heç orada hərbi baza yarada bilməzsiniz. Hərbi əməkdaşlıq eləyə bilməzsiniz. Biz buna imkan verməyəcəyik. Belə başlayıb bu müharibə. Yəni bu müharibəni Rusiya ona görə başlayıb. Ona görə yüz minlərlə Rus hərbçisinin qanını töküb, trilyonlarla dollar itkiyə məruz qalıb ki, Rusiya güya Ukraynanın NATO üzvlüyünün qarşısını alsın. İndi nə baş verir? İndi NATO sammitində yığışırlar və Ukraynaya təminat verirlər ki, müharibə başa çatandan sonra səni öz aramızda görəcəyik. Üstəlik başqa təminatlar verirlər. Yaxşı, müharibə başa çatana qədər və müharibə başa çatandan sonra da nə olacaq? Böyük yeddilər hamısı birlikdə vəd verirlər ki, deməli, müharibə başa çatana qədər də, başa çatandan sonra da Ukraynaya uzun müddətli yardımı davam edəcəklər. Uzun müddətli həm maliyyə yardımı, həm hərbi yardım, həm təlimlə bağlı bu təminatları verirlər. Və nəhayət, çox böyük silah transferləri ilə bağlı elə NATO sammitində açıqlamalar verildi. Böyük Britaniyanın ardınca Fransada uzaq mənzilli raketlərin 250 kilometrdən artıq vuran raketləri artıq Ukraynaya verəcəyini anons elədi. Elə sammit gedə-gedə Almaniya 600 milyon avroluq paket elan elədi. Orada Patriot qurğularından tutmuş, orada deməli, Leopard tanklarına qədər 25 əlavə Leopard tankından söhbət gedirdi. 40
demək, zirehli transporti oradan söhbət gedirdi. Demək, bunların hamısı böyük dəstəkdir Ukraynaya. Ukraynaya təkcə bu NATO sammiti günlərində milyardlarla dollarlıq əlavə silah verildi. Siyasi dəstək ifadə olundu. Və Ukraynaya nə vəd olundu? Çox önəmlidir bu. NATO-ya qəbul prosedurunda deməli, fərdi fəaliyyət planı deyilən bir mərhələ var. Yəni, həmin ölkənin NATO standartlarına tam uyğunlaşmasını nəzərdə tutan və açıq deyək ki, həm də qiymətləndirilməsi subyektiv olan, yəni şəraitə görə uzadılması mümkün olan bir plan var. Fərdi fəaliyyət planı. O fərdi fəaliyyət planını bəzi NATO üzvü ölkələr 7-8 ilə keçiblər. Bəziləri hətta 18 ildir keçə bilməyib. Yəni, orada ilişmək şansı çox yuxarıdır. İndi NATO sammitində qərarı gəldilər ki, Ukraynadan onu istəməyəcəklər. Yəni, çox açıq şəkildə vəd olundu ki, biz indi Rusiya ilə müharibə bitməmiş, bu savaşa girməməkdən ötürü səni sıralarımıza qəbul eləmirik. Amma sənin qələbən üçün hər şeyi biz eləyəcəyik və sən qalib olandan sonra NATO-nun üzvü olacaqsan. Bu, Ukrayna üçün bir, belə deyək, reallaşmaqda olan bir xəyaldır. Əslində, Ukrayna böyük cəhər verir, böyük şücayət göstərir, azadlıq savaşı aparır. Amma uğrunda apardığı savaşda real nəticələr də əldə edir. Bunu da etiraf eləmək lazımdır ki, Ukrayna bu savaşda tək qoyulmadı, qərb dünyası öz dəyərlərinə konkret olaraq Ukraynada sahib çıxdı və ABŞ, Avropa Birliyi, böyük yeddilərin bircə dəstəyi ilə Ukrayna indi ona doğru gedir ki, bütün torpaqlarını azad eləyəcək, həmin o qərb müttəfiqlərinin hesabına yarım trilyon, 500 milyard dollar, bəlkə də 1 milyard dollardır. O bərpa xərclərinin hamısı çəkiləcək, Ukrayna öz iqtisadiyyatını tam Avropa standartlarında yenidən quracaq, o cümlədən infrastrukturunu, yaşayış fondunu, hər şeyini Avropa standartlarında yenidən quracaq, Ukrayna ordusu olacaq NATO-nun ən qabaqcıl ordularından biri və nəhayət cəmi bir neçə ildən sonra Ukrayna həm Avropa Birliyinin, həm NATO-nun üzvü olacaq. Ona görə də mən hesab edirəm ki, NATO sammitinin yekunları da Ukraynanı bu məqsədlə hədəfə daha da yaxınlaşdırdı. Mən şəxsən NATO sammitinin nəticələrini olumlu qəbul edirəm. Xüsusilə də, deməli, artıq İsveçin də NATO-da olması ilə Rusiyanın bu müharibəni başlamaqla strateji məğlubiyyətə daha da yaxınlaşdığı ortaya çıxdı. Baxın, indi gözünüzün qabağında sizin imkanınız var, xəritədən də göstərə bilərsiniz. Deməli, xəritə mümkün olmasa, hər kəs bunu özü təsəvvür edə bilər. Finlandiya və İsveçin NATO üzvü olması ilə Baltik dənizi faktiki olur NATO-nun daxili dənizi. Orada kiçik bir ərazi qalır Kaliningrad ətrafında, deməli, Peterburq ətrafında kiçik bir ərazilər qalır ki, Rusiyanın Baltik dənizinə çıxışı olsun. Bilirsiniz bu nə deməkdir? 3 əsrdən artıqdır ki, Baltik dənizi uğrunda Rusiya imperiyası müharibələr aparır. Pyotrdan üzbəri qanlı savaşlar gedib ki, Baltik dənizində Rusiya imperiyası möhkəmlənsin. İndi məhz Putinin zamanında bu səhv siyasətin sayəsində həmin o Baltik dənizi, bu qədər strateji önəmli dəniz olur NATO-nun daxili dənizi. Və əslində orada o Kaliningrad ətrafında olan demək hərbi hissələr də elə Baltik dənizindəki Baltik donanması da faktiki girov olur NATO-nun dənizi. NATO üçün məsələn istəsə, bir müharibə senarisi düşünülsə, Baltik donanmasını məhv eləmək bir günlük, iki günlük iş ola bilər uzaq başı. Yeri gəlmişdən, eyni aqibət Rusiyanı artıq Qaradənizdə də gözləyəcək. Çünki nə deməkdir ki, Ukrayna qalib gələcək və ərazi bütövlüyü təmin edəcək? Deməli, Ukrayna Krımı, o cümlədən Sevastopolu geri qaytaracaq. O zaman Rusiyanın Qaradəniz donanmasının talihi necə olacaq? Siz indi bir anlıq təsəvvür edin. Ukrayna ordusu Krımda yerləşibsə və onun hər cür gəmi əleyhinə silahları da varsa, Neptunları var, Storm Shadowları var, indi Atakamslar Amerika vəd edib bu günlərdə gələcək. Bütün bu silahları da var, aviasiyası da var. Orada imkan verərlərmi ki, Rusiyanın Qaradəniz donanması salamat qalsın? Təbii ki, əgər Ukrayna Krımı azad eləyəcəksə, deməli, faktiki Qaradənizdəki donanmada məhv ediləcək. Baxın, nə qədər böyük bir strateji məğlubiyyətə uğruyur Rusiya imperiyası səhv siyasətin üzündən. Növbəti dəfə güya SSR 2 layihəsi həyata keçirdi. Rusiyanı yenidən imperiya eləmək, super dövlət eləmək iddiası
iddia imkanları açdığına görə görün Rusiyanı hansı günə salır. Və Rusiya indi 3-4 əsr uğrunda mübarizə apardığı Qara dəniz və Baltik dənizini bu savaşın nəticəsinə görə bir dəfəlik itirə bilər. Rusiya özünün imperiya olmaq imkanlarını, super dövlət olmaq imkanlarını bir dəfəlik yəqin ki, bu savaşla itirəcək və bütün bunların hamısı bizim üçün nəyə maraqlıdır? Bizə ona görə maraqlıdır ki, Rusiya imperiya olmaq şansını itirdikcə, həm də onun liderliyi elədiyi beynəlxalq avtoritarizm çökəcək. Artıq onun imkanları olmayacaq ki, Azərbaycanda, Venezuela'da, Kuba'da, Belarus'da, Suriyada başqa ölkələrdə avtoritar rejimləri, diktaturaları qoruyub ayaqda saxlasın.